Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu qələvi metallar və onlar içərisində nəzərdən keçirəcəyimiz elementlər natrium və kalium elementlərdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin qələvi metallarla ümumi şəkildə tanış olaq. Bildiyiniz kimi birinci qrupun əsas yarımqrup elementlərinə qələv metallar deyilir. Qələv metallar dedikdə işte, litium, natrium, kalium, ribidium, sezyum və fransium elementləri başa düşülür. Burada gördüyünüz kimi biz həmin elementləri dövr sistem cədvəlindən ayırıb ayrı şəkildə sizə təqdim etmişik. Hər bir xananın içərisində elementlərə məxsus bəzi xüsusiyyətlərlə özünüz tanış ola bilərsiniz. Ümiyyətlə qələvi metallar gördüyünüz kimi bəsit halda şəkillərdə gördüyünüz formalarda görünür. Burada maraqlı olanlar seziyum və fransiyumdur. Sizyumuna görə maraqlıdır ki, seziyum qələvi metallar arasında kimyəvi aktivliyi ən yüksək olan, real mövcud olan qələvi metaldır onun bir çox maddələrlə reaksiyası, bir çox bəsit maddələrlə reaksiyası şiddətlə və partlayışla gedir. Fransiyumsu ona görə maraqlıdır ki, fransiyumun hələlik çəkə bilən miqdarlarını almaq mümkün olmayıb. Bu deməkdir ki, fransiyum radioaktivdir və alındığı andan etibarən parçalanır. Yəni onun elə bir miqdarını hələlik əldə etmək mümkün olmayıb ki, onu tərəzi üzərinə qoyub çəkisini təyin edəsiniz. Qalan qələvi metallar yumşaqdılar, litiumdan başqa onların hamısını bıçaqla kəsmək mümkündür. Yəni o qədər yumşaq qurtlar. Ümumiyyətlə qrup üzrə yuxarıdan aşağı gəldiyimiz zaman qələm metalların sıxlığında artım müşahidə olunur, amma onların ərimə temperaturları azalır. Məsələn, biz sezyumu ovuc içində əriyən metal olaraq bilirik, yəni onun ərimə temperaturu o qədər aşağıdır ki, insanın bədən temperaturu sezyumu əritmək üçün kifayətdir və gələm metallarının kimyəvi xassələrinə gəldincə onlar haqqında ətraflı məlumat verəcəyik, lakin bilinməlidir ki, yetərincə kimyəvi aktivdirlər və bu kimyəvi aktiv olmaları səbəbindən də onlar təbiətdə sərbəst halda tapılmırlar və həmçinin açıq havada havanın oksigeni ilə dərhal reaksiyaya girib müxtəlif birləşmələr əmələ gətirirlər və həmçinin metal kimi bunlardan digər metalları məhlulda sıxışdırıb çıxarma məqsədi üçün istifadə etmək də mümkün deyil, çünki yenə də yüksək reaktivlikləri səbəbindən suyun özü ilə reaksiyaya girirlər və bizə lazım olan ikinci reaksiyaya aparmağa şərait yaratmırlar. Qələvi metallar haqqında bilməli olduğumuz bəzi məlumatlar var. Fransiyum ən aktiv metaldır. Bəli, bayaq mən qeyd elədim ki, sezyum hazırda mövcud olan ən aktiv metaldır. Fransiyumun aktivliyi Sesiyumdan daha yüksəkdir, lakin fransiyumu biz çəkə biləcək miqdarlarda ala bilmədiyimiz üçün onu praktik olaraq tətbiq eləyə bilmirik. Ona görə də hal-hazırda bizim praktik olaraq ən aktiv qələvi metalımız Sesiyumdur. Amma qeyd olunduğu kimi Fransiyumun aktivliyi Sesiyumdan daha yüksəkdir, çünki qrup üzrə yuxarıdan aşağı gəldikcə qələvi metalların kimyəvi aktivliyi artır. Qələvi metallar yalnız birləşmələr şəklində tapılır. Bunu mən az öncə qeyd elədim. Fransiyum süni yolla alınır. Onu da qeyd elədik Fransiyum reaktivdir və alındığı anda nə etibarəndə parçalanmağa başlayır. Lityumdan başqa onların hamısını bıçaqla kəsmək mümkündür. Bu məlumatı da mən az öncə sizə vermişdim. İndi isə gəlin qələvi metalların ümumi kimyəvi xassələri ilə tanış olaq. Gələ olmalıdı ki, qələvi metallar güclü redüksiyə edicilərdir. Yəni redüksiyəci edici nə idi? Onlar elektronlarını asanlıqla verə bilirlər. Ümumiyyətlə qələvi metal atomlarının xarici energetik səviyyəsində cəmi 1 elektron olur və onlar S yarım səviyyəsində yerləşirlər. Ona görə də qələvi metalların hamısı S elementləridir, dövr sistem cədvəlində qırmızı xanalarda yerləşirlər və nüvə elektron əlaqəsinin zəif olması səbəbindən də qələvi metallar həmin elektronlarını asanlıqla itirib müsbət yüklü ionlara çevrilə bilirlər. Vanadininə gəldiyi zaman isə gələmə metallar əsasən bir vanadlı olur birləşmələrində. Lityum ağ neftdə saxlanırlar, onu yağda saxlayırlar. Əvvəla niyə ağ neftdə saxlayırlar gələmə metalları? Çünki qeyd etdik ki, onlar havanın oksigenlə reaksiyaya girirlər və üzərləri oksid təbəqəsi ilə örtülür. Bunun qarşısını almaq üçün gələmə metalları yağda və ya kerəsinə, yəni ağ neftdə saxlayırlar. Lityum yüngül olduğu üçün kerəsinin üzünə çıxır, ona görə də onu saxlamaq üçün yağdan istifadə olunur. E, bu metallar arasında yalnız lityum yanarken oksit emele getirir. Diğer metallar ise e, natrium, peroksit, kalium, ribidium, sezyum, fransiyum ise superoksitler emele getirecekler. Şimdi biz bunlar hakkında malumat vereceğiz. Gördüğünüz gibi lityum oksijenle reaksiyaya girdiği zaman oksit emele getirir. Natrium reaksiyaya girende peroksidəmə gətirir. Kaliyum, ribidium, sezyum, fransiyum, yəni onların hamısı qrupun digər elementləri oksigenlə reaksiya girdikləri zaman isə superoksidlər əmələ gətirirlər. Burada qeyd etməli olduğumuz bir şey daha var. Oksid, peroksid və superoksid bir-birinə nəyə görə fərqlənir? Oksidlər mövzusundan bilirsiniz ki, burada əsas məsələ oksigenin oksidləşmə dərəcəsidir. Oksidlərdə oksigen -2-dir peroksidlərdə və superoksidlərdə isə oksləşmə dərəcəsi -2 göstərmir. Ona görə də onları oksid adlandıra bilmirik. Bu haqda ətraflı məlumatə ehtiyac varsa, oksidlər haqqında olan video çəkilişimizi qayıdıb izləyə bilərsiniz. İndi isə gəlin peroksidlərdən və superoksidlərdən necə oksidalmaq olar, onunla tanış olaq. İstənilən bir peroksidə və ya superoksidə metalın özü ilə təsir etdirdiyiniz zaman metalın oksidini əldə etmiş olursunuz. Eyni şəkildə dediyimiz kimi bunu peroksidlərlə də etmək mümkündür. Oksidlər də su ilə reaksiyaya girirlər və qələvilər əmələ gətirirlər. Qeyd eləyək ki, bu reaksiyaya metalın özü də daxil olur. Metalın həmçinin hidrogenli birləşməsi olan hidridləri də su ilə reaksiyaya daxil olduğu zaman qələvi əmələ gətirir. E, dedik ki, qələvi metallar yetərincə kimyəvi aktivdirlər və ona görə də halogenlərlə reaksiyaya girirlər və bu zaman əsasən ion rabitəli birləşmələr, yəni duzlar əmələ gətirirlər. Burada gördüyünüz xoraqtı uzudur yerə gəlmişkən Ə digər bir qeyri-metal olan kükürtlə reaksiyasından da yenə də duzlar əmələ gəlir. Gəlir sulfid turşusunun duzlarıdır. Burada natrium sulfidi görürsüz. Hidrogenlə reaksiyasından hidridlər əmələ gəlir. Litiyum azotla otaq temperaturunda reaksiyaya girir. Bunu yadda saxlamaq lazımdır. Natriumun azotla reaksiyasından gördüyünüz kimi nitrit adlanan birləşmələrimiz əmələ gəlir. Natriumun su ilə reaksiyası. Az öncə qeyd etdik, metalların özləri, oksidləri, həmçinin hidridləri su ilə reaksiyaya girir və qələvilər əmələ gətirir. Gördüyünüz kimi hidridi, litiumun hidridi su ilə reaksiyaya girir və litium hidroksid əmələ gəlir. Natriumun maye amoniakla reaksiyası müəyyən 33 dərəcə C-də gedir və burada amid əmələ gəlir. Fikir verirsinizsə, natrium amid adlanan birləşməmiz əmələ gəlib. İndi isə gəlin gələ medalların tətbiq sahələri ilə tanış olaq. Qələvi metalların tətbiq sahələri ilk öncə kaçqun vulkanlaşdırılmasında, qələvi metallardan katalizator kimi istifadə olunur. Bu isə şinlərin, yəni təkər şinlərinin üst qatlarının hazırlanmasında tətbiq olunur. Fotoelementlərdə işıq enerjisinin elektrik enerjisinə çevrilməsində istifadə olunur. Qələvi metallar təbii ki, hamısı yox, qrupun aşağısındakı qələvi metallar bu məqsədlə tətbiq olunur, xüsusilə də sezyum. Nüvə reaktorlarında istilik daşıyıcı kimi istifadə olunur. Burada maraqlı bir məqam odur ki, nüvə reaktorunun özəy yəni e, reaktor çubuqlarının yerləşdiyi ərazidən enerjini çölə daşıyan məhz maye halda olan qəlib metallardır. Onlar enerjini çölə daşıyır, çöldə həmin enerjini su buxarına, suya verirlər və daha doğrusu su buxarlanır və turbinləri fırladır. Burada qeyd olunmalıdır ki, həmin osu reaktorlar olan şöbəni, həmin ərazini görmür. Bu çox maraqlı və çox diqqət yetirilməyən məqamlardan biridir ə sonra qeyd eləyək ki, neftin təmizlənməsi proseslərində də qələvi metallardan istifadə olunur. Burada gördüyünüz kimi neftdə malında qələvi metallardan, burada əsasən onların birləşmələri istifadə olunur, məsələn natrium hidroksid və ya kalium hidroksid kimi. Bu da qeyd olunmalıdır. İndi isə gəlin alınma üsullarından danışaq. Biz az öncə qeyd etdik ki, qələvi metallar kimyəvi olaraq aktiv birləşmələrdir və ona görə də onların alınması üçün istifadə olunacaq üsul, aid məsələcə elektroliz olmalıdır. Gördüyünüz kimi, ərintilərinin, duzların ərintilərinin elektrolizi ilə qələvi metallar almaq mümkündür. Burada həmin prosesin baş verdiyi reaktor göstərilmişdir. Əslində quruluş o qədər də çətin deyil. Burda fikir verim, katod və anod var fikir verirsizsə, katodda, anodda gedən proseslər göstərilmişdir. Burada reaksiyanın əsas və əlavə məhsulları göstərilib. Natrium bizim reaksiya üçün əsas məhsul, xlor isə əlavə məhsuldur. Onlar müxtəlif istələrdən xarici olunurlar. Burada əldə edilmiş aldat natrium xloridini görürsüz. Reaktorun içərisində və həmçinin daxil etmək üçün yuxarıda xüsusi bir qapaq var. Həmin qapaqdan natrium xlorid reaktorun içərinə daxil edilir. İndi isə biz bənzə laboratoriyada alınan məhsullarla tanış olaq. Natrium hidroksidə karbonla təsir etdiyi zaman natrium almaq mümkündür. Natrium karbonatı karbonla təsir etdiyi zaman yenə də natrium ala bilərik. Natrium hidroksidə dəmirlə təsir etdiyi zaman da əldə natrium əldə etməyolar. Natrium xloridə kalsiumla təsir edirik. Kalsium xlorid və natrium əmələ gəlir. Burada natrium karbonatı dəmirlə təsir edirik. Yenidən natrium əmələ gəlir. Natrium xloridlə kalsium xloridin qarşılıqlı təsirindən burada gördüyünüz kimi kalsium xlorid, karbon və natrium əmələ gəlmiş olur. İndi isə gəlin kimyəvi xassələrindən danışaq. İlk öncə qeyd eləyək ki qələvi metallar bir-birlərini sıxışdırıb çıxara bilirlər. Çox maraqlı bir reaksiyadır, burada görürsüz. Natrium kaliumu sıxdırıb çıxarır. Qeyd elədik bunu. Ondan sonra eyni şəkildə həmin reaksiyaya qələbilər. Tündə baş verir. Temperaturlar yetərincə yüksəkdir. Superoksidlərin su ilə qarışıq təsirindən hidro, hidroksidlər və həmçinin peroksidin, hidroksigen peroksidin öz əmələ gələ bilər. Kaliyum superoksidin su ilə reaksiyasından, həmçinin kali hidroksid və həm də hidrogen peroksid əmələ gəlir və oksigen də əmələ gəlir. Qeyd eləyək ki, bu reaksiya oksidlərin su ilə reaksiyasından bir qədər fərqlidir. Özünüz qayıdıb oksidlərin reaksiyalarını baxıb onları müqayisə edə bilərsiniz. Bundan sonra natrium peroksidə karbon qazı ilə təsir edirik, natrium karbonat əmələ gəlir. Burada qeyd olunmalıdır ki, bu reaksiyadan sualtı qayıqlarda oksigenin bərpası üçün istifadə olunur. Natrium peroksid üzərindən karbon qazı keçirildiyi zaman natrium karbonat əmələ gəlir və ətraf mühitə oksigen verilmiş olur. Natrium peroksidin su ilə reaksiyasından natrium hidroksid və oksigen əmələ gəlir. Natrium peroksinsulfatun şirə reaksiyası sənənce hidrogen peroksid almaq mümkündür. Reaksiya aşağı temperaturda aparılır, oxun üzərində 0 dərəcə C-sini yəqin ki, görə bilərsiniz. Bundan sonra qeyd etmək lazımdır ki, e, natrium peroksid natriumun özü ilə reaksiya girdiyi zaman metal oksidnəmirə gətirir. Bunu az öncə biz qeyd etmişdik. Həmçinin kalium superoksidə kaliumla təsir etsək kaliumun oksidini əldə edə bilərik. Qələmi metalların xüsusiyyətləri ilə bağlı bizim təcrübə videoları çaqlarımız var. Əgər maraqlı olsa YouTube üzərindəki kanalımızdan təcrübələr playlistinin içərisində onlarla tanış ola bilərsiniz. İndi isə gəlin qələvi metalların təyinindən danışaq. Burada tətbiq sahələri qısa şəkildə bir də yadda salınıb, amma bu qədər də vacib deyil, çünki biz tətbiq sahələrinə artıq nəzərdən keçirmişik. Burada təyinin hissəsində onların alova verdikləri rəngə görə qələvi metallar bir-birindən fərqləndirmək olar. Burada rənglər göstərilmişdir litiumun alov verdiyi rəng, rəngləri yəqin ki, özünüz seçə bilirsiniz bir-birindən, lakin altda da rənglərin adları yazılmışdır. Natrium alova sarı rəng verir, gördüyünüz kimi, kalium bənövşəyi rəng, amma solğun bənövşəyi rəng verir. Rubidium bənövşəyi rəng verir, bir qədər solğun deyil bu rəng və cesium isə bluish, yəni mavi, maviyə çalar rəng verir alova. Ve lityumun alava verdiği renge geldiğinde ise reddi yani kırmızıdır ama e, tam red değil. Yani tam kırmızı değil bir kadar kırmızı renkten farklanır. Onu siz burada görebilirsiniz. O bu şekilde gösterilmeyip. Bəliliklə bugünkü video dərsimiz də burada başa çatdı. Kuizi işləməyi unutmayın. Nəticəniz 80%-dən aşağıdırsa, videoçağı bir də izləyib kuizi təkrarlayışlamayınızı məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videoçaqlarda görüşənə qədər deyirəm. Hələlik.